Bismillahirrahmanirrahim. Aziz değerli Müslümanlar, Allah Resulü Muhammed sallallahu aleyhi ve aleyhi ve sellemin hediye vermesi, hediye alması ve misafire, yani konağa olan ikramı, hürmeti. Allah Resulü sallallahu aleyhi ve sellem hediye vermeyi kabul eder, hediye vere ve karşılığında da hediyeni alardı. Ve Peygamber sallallahu aleyhi ve sellem ümmetine de hediyeleşmeyi emrederdi, tövsiye ederdi. Çünkü hediyeleşmə müsəlmanlar arasında olan sevgini artırır. Hediyeleşmə müsəlmanlar arasında olan mehribancılığı artırır. Hətta görürsən ki, iki müsəlman, küsülü müsəlman bir-birlərinə hediyə göndərdikdə aralarında olan küsürlük qalxır. Aralarında olan nədir? O sevgi, məhəbbət, mehribancılıq daha da nə edərdi? Artardı. Lakin Peygamber sallallahu əleyhi və səlləm hediyə verməklə bərabər hediyeni geri almağı da bizlərə qadağan idi. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, kimdir hediye verdikten sonra o hediyeni geri istiyorsa, Peygamber sallallahu aleyhi ve sellem onu neye benziyor? Benzedi. İte benzedir ki, hansı ki quçluğunu yalayır. Quçluğunu yalayan ite benzir. Peygamber sallallahu aleyhi ve sellem hediye verdikten sonra o hediyeni geri isteyen kimsenin. Misafirə geldiğinde ise Peygamber sallallahu aleyhi ve sellem misafirə büyük ikram ederdi. Ve Resulullah sallallahu aleyhi ve sellem buyurur ki, kim Allah'a ve ahiret gününe iman edirse, qonağına ehtiram etsin, ikram etsin, hörmət etsin. Müsafir də öz növbəsində ev sahibinə çox qalmaqla onun evində əziyyət verməməlidir. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur, kim Allaha və ahirət gününə iman edirsə, qonağına bəxşişini versin. Və sahabələr dedilər ki, ey Allahın Resulü, qonağın bəxşişi nədir? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, qonaq saxlamağın müddəti 3 gündür. Yəni, qonaq, müsafir, ev sahibinin evində 3 gün qala bilər. Bundan artıq isə ev sahibi üçün sədəqədir. İstəsə onu saxlasa, sədəqəsi savabını qazanacaq. İstəsə isə, nədir, onu saxlamaya bilər. Lakin qonaq ev sahibinə əziyyət verənə qədər onun yanında qalmamalıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur. Və başqa hədisdə gəlib ki, mən bir loxumaya dəvət edilmiş olsaydım, o dəvəti qəbul edərdim. Mənə bir hədiyyə verilmiş olsaydı, o hədiyyəni də qəbul edərdim. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur. Peygamber sallallahu aleyhi ve sellem heç vaxt bir şey yoxdur deməzdi. Allah Resulü sallallahu aleyhi ve sellemdən bir şey istənilib də onun xeyir yoxdur deyə dediyi əsla olmamışdır. Əgər o Peygamber sallallahu aleyhi ve sellem əlində idisə və buna imkanı çatırdısa, Peygamber sallallahu aleyhi ve sellem onu istəyənə verərdi. Həkim İbn Hizam radiyallahu anhu deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellemden geldim bir şey istedim, mənə verdi. Sonra bir müddətdən sonra yenə də bir şey istedim, mənə verdi. Sonra yenə də bir şey istedim, mənə verdidir. Sonra isə Peygamber sallallahu aleyhi ve sellem belə buyurdudur. Deyir ki, ey həkimdir, heç şübhəsiz ki bu mal yaşıldır və şirindir dünya malı. Kim bunu könül xoşluğu ilə alarsa, bu malda ona bərəkət ehsan olunur. Kim de verenin gözü kaldığı halda alarsa, bu malda ona bereket verilmezdir. Yeyib ve doymayan kimseye benziyerdir bu insan. Ve yukarı el, aşağı elden. Veren el, alan elde daha nedir? Xeyirlidir, daha üstündür. Allah'a and olsun ki, dağlar, çöller, Ərəb yarımadası, bütün dünya Peygamber sallallahu aleyhi ve sellemden daha əxlaqlı, daha uca sifətə sahib olan bir kimsəni görməyib, tanımayıb və yəqin ki, tanımayacaqdır. Onun böyük bir əxlaq sahibinin olduğunu görmək üçün özünü hazırla və diqqətlə dinlə. Səhl ibn Sad radiyallahu deyir ki, bir qadın öz əlləri ilə toxuduğu bir paltarı Allah Resulü sallallahu aleyhi ve sellemə gətirir verir. Öz əlləri ilə toxuduğu bir paltarı gətirir Peyğəmbər sallallahu aleyhi ve sellemə verir. Və sən geyinəsən deyə onu öz əllərimlə toxudum, ya Rasulallah. Peyğəmbər sallallahu aleyhi ve sellem ona ehtiyacı olduğu üçün həmin o paltarı götürür. Yanımıza deyir ki, götürür və o paltarı Peyğəmbər sallallahu aleyhi ve sellem əyninə giyinir. Bir nəfər sahabələrdən bunu görəndə deyir ki, ya Rasulallah, necə də gözəldir, bəlkə onu mənə verəsən. Siz də bilirsiniz ki, dediyimiz ki, Peyğəmbər sallallahu aleyhi ve sellem, əgər ondan bir şey istəyirdilərsə, yox cavabı verməzdi, verərdidir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, olar. Və otağına keçərək
Əynindəki o paltarı, ona toxunmuş paltarı çıxardır və gətirir həmin o sahabəyə verir. Orada olanlar isə həmin o kişiyə deyirlər, heç yaxşı iş görmədi. Peyğəmbər s.ə.v. ona ehtiyacı olduğu üçün geyinmişdi. Sən də ondan bir şey istəyənin istədiyini, geri qaytarmadığını bildiyin halda ondan istənindir. Heç utanmadın. Bilirdin ki, onun ehtiyacı var o şey paltara. Niyə görə istədin ondan onu? Və sahabi pis olur, məyus olur həmin o sahabi. Və dərhal görün nədir? Allaha and olsun ki, mən onu geyinmək üçün ondan istəmədimdir. O mənim həmin o paltar, mənim kəfənim olsun deyə ondan istədim. Ondan aldımdir. Səhl, radiyallahu anh deyir ki, biz həqiqətən də gördük ki, həmin o insan dünyasını dəyişdi və o paltar da onundir, kəfəni oldudur. Subhanallah. Yanında olduğu hər kəsə gülər üz olmağı, sevinclə qarşılamağıdır, sevərlidir. Peyğəmbər s.ə.v. müsəlman olduğum vaxtdan Cərir ibn Abdullah radiyallahu anh deyir ki, müsəlman olduğum vaxtdan bəri hər dəfəsində Peyğəmbər s.ə.v. məni gördükdə və məndən ayrıldıqda mütləqdir gülümsəyərdi. Abdullah ibn Həris deyir ki, Peyğəmbər s.ə.v. daha çox təbəssüm edən bir kimsə görməmişdi. Qəhqəhə ilə gülməzdi. Ağzını ayıraraq arxa dişləri görsənə qədər gülməzdi. Təbəssüm edərdi, ön dişləri görsənərdi. Allah Rasul s.ə.v. sənin qardaşının üzünə gülməsi bir sədəqədir. Və müsəlmanları daima, sahabələri daima gülər üzlə qarşılayar və sədəqəsini qazanardı. Ona görə də əziz müsəlmanlar bir-birinizi gülər üzlə qarşılayın ki, savab qazanasın. Allah Rasul s.ə.v. insanlar arasında ən yumuşaq kimsə idi. Birisi ondan bir şey istədi mi, ona qulaq verib dinləyərdi. Ondan bir şeylər istəyən kimsə ondan ayrılmadıqca, subhanallah, diqqətlə qulaq as. Ondan bir şey istəyən kimsə ondan ayrılmadıqca, ayrılan Peyğəmbər s.ə.v. olmazdı. Bir kimsə onun əlini tutmaq istədikdə, mütləq ona əlini verə. O əlini tutmaq istəyən kimsə əlini çəkmədikcə, Allah Rasulü s.ə.v. əlini çəkməzdi. Allahu Akbar. İxlasla.com saytı tərəfindən təqdim olundu.